Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi əhalinin sağlamlığının qorunması və yoluxma hallarının qarşısının alınması məqsədi ilə 10 yaşa qədər uşaqların ölkədə qüvvədə olan profilaktik peyvəndlər təqviminə əsasən və qızılcaya yoluxmaya görə hazırda həssas hesab edilən 11 yaşından 40 yaşlı şəxslərin qızılca infeksiyasına qarşı peyvənd olunmasını vacib hesab edir. Qeyd olunan əhali qruplarının vaksinasiyası üçün yaşayış şəhərləri üzrə uşaq və böyük əhalisinə poliklinik xidmət göstərən tibbi müəssisələrin müraciət edilməsi tövsiyə olunur. 11 yaşından 40 yaş arasına qədər olan əhali qruplarının yoluxmadan müdafiəsi üçün bir dəfə vaksinasiya olunması kifayət edir.